Son bir həftə ərzində koronavirus infeksiyasına 546 yoluxma faktı qeyd alınıb. Ötən həftələrlə müqayisədə statistika get-gedə yüksəlməkdədir. Məhz buna görə də həkimlər insanlara çağırış edirlər. Son vaxtlar rəqəmlərin ciddi şəkildə artması Ümumdünya Səhiyyə Təşkilatının ölkələrə bir çağırışına gətirib çıxartdı ki, bu da pandemiyanın həvədə bitmədiyini, ehtiyatlı olmağa çağırdı bütün ölkələri. Və bəli, rəqəmlər hal-hazırda ciddi şəkildə artmağa davam edir. Amerikada, İngiltərədə, Fransada, Almaniyada, başda olmaqla bir çox ölkədə rəqəmlər ciddi şəkildə artmağa davam edir. Ölkəmizdə də keçən ay varan müqayisədə rəqəmlər artıq ciddi şəkildə artır. Artım var ciddi şəkildə. Ona görə rəqəmlərin daha da təhdid edici səviyyəyə gəlməməsi üçün, əvvəlki dönəmlərə qayıtmamaq üçün mütləq şəkildə vətəndaşlarımız sosial məsafələrə əməl etməlidirlər. Şəxsi gigiyena qaydalarına riayət etməlidirlər. Bunların başında əlləri tez-tez yumaq, antiseptik vasitələrin istifadə etmək və əgər mümkün olduğu qədər və insanların çox toplaşdığı qapalı yerlərə, insanların çox olduğu yerlərə getməkdən uzaq dursunlar. Yox, əgər gedəcək versə də, bu zaman qoruyucu maskalardan istifadə olmasını tövsiyə edirik ki, gələcəkdəki rəqəmlər daha da ciddi səviyyə çıxmasın. Zakir Quliyev həmçinin bildirdi ki, Avropa virusoloqları tərəfindən ilk dəfə Hindistanda aşkarlanan omikron virusunun yeni bir mutasiyası meydana çıxıb. BA2.75 ştamı adlanan virus yoluxduruculuğuna görə daha güclü hesab olunur. Buna görə də ekspert insanları ehtiyatlı olmağa səslədi. Gələcəkdə bu rəqəmlər daha da yüksək həddlərə çıxa bilər. Ona görə vətəndaşlarımız mütləq şəkildə diqqətli olsunlar, deyilən qaydalara əməl etsinlər. Güman edirəm ki, bu xəstəlik yenidən o əvvəlki dönəmlərə gətirib çıxartmaz bizim. Ekspert həmçinin koronavirusa qarşı ən yaxşı müdafiə yolunun vaksinasiya olduğunu vurğuladı. Ölkəmizdə də bu prosesin yüksək səviyyədə həyata keçirildiyini bildirdi. Qeyd etdi ki, vaksin olunan insan koronavirusa yoluxduğunda xəstəliyi ağır yox, yüngül şəkildə keçirdir. Ümumdünya Səhiyyə Təşkilatı da bu vaksinlərin vurulmağa başladığında, yəni bu vaksinlərdə birinci məqsədimiz yoluxma sayını azaltmaq deyil, birinci məqsədimiz xəstəliyin daha ağır keçirilib öldürücülük ehtimalını maksimum dərəcədə azaltmaq idi ki, buna da əslində bir qədər nail olduq və virusun öldürücü gücünü ciddi şəkildə azaldığını müşahidə etdik biz. Burada vaksinlərin çox böyük rolu var. Ona görə də vətəndaşlarımızı yenidən dediyimiz kimi vaksin prosesinə qoşulmayanlar vaksin qoşmaya dəvət edirik. Qeyd edək ki, 2019-cu ildən yayılmağa başlayan koronavirus infeksiyasının qarşısını alması məqsədi ilə ölkəmizdə ciddi tədbirlər görülür.